Mercedes S580, 36 min mil yürüyüş. Avtomobilin hal-hazırda heç bir zədəsi yoxdur. Möhtəşəm bir avtomobildir. Açarsız daxil olma görünökdə 360 kamera, dam, panorama. Belə bir gözəllik. Sözün əsl mənasında ideal bir avtomobil. Çox səliqəli bir salonu var. Birka təmiz 2021-ci il. 38 min dollar start qiymətindən satışa çıxır.